2050-ci ilə qədər neftin tükənəcəyi proqnozlaşdırılır. Əvvəl neft dünya iqtisadiyyatının əsas lokomotivi sayılırdısa, artıq bu trend kifayət qədər dəyişməyə doğru gedir. Maraqlıdır, dünyada neft resursları tükənərsə nə baş verə bilər? Mütəxəssislər deyir ki, Azərbaycan da daxil olmaqla neftdən asılı olan ölkələr səfalətlə üzləşməmək üçün qeyri-neft sektorunu inkişaf etdirməklə yanaşı, ekoloji cəhətdən təmiz daha bir sistem qurmalıdırlar. Yaxın 10 il işlərdə neft, qaz resursları enerji mənbələri kimi öz əhəmiyyətini itirəcək və yerlərini alternativ enerji mənbələri tutacaq. Və bu istiqamətdə getdikcə həm real addımlar atır, həm texnologiyanın inkişafı alternativ enerji mənbələrini getdikcə iqtisadi cəhətdən daha rentabel eləyir. Çalışırlar ki, ənənəvi enerji mənbələrini, xüsusən də ətraf mühiti çirkləndirən enerji vahidlərinin istehlakından çəkinsinlər. Texnologiyanın inkişafı imkan verəcək ki, ənənəvi enerjiləri, alternativ enerjiləri əvəz eləsin. Həm də təbii olaraq dünya inkişaf elədikcə, dünya əhalisinin rifah halı yaxşılaşdıqca, onlar getdikcə ətraf mühitə daha yaxın olmağa çalışırlar və ətraf mühiti və ekoloji şüurları inkişaf etdikcə ətraf mühiti çirkləndirən enerji vahidlərinə diqqət yetirirlər. İqtisadiyyatı ayaqda saxlamaq üçün müasir texnologiyalardan Qarabağın yenidən qurulmasında da istifadə olunacaq. Ağıllı kənd, ağıllı şəhər layihələri, həmçinin yanacaqla işləyən maşınların hibridlə əvəz olunması ağıllı dünya nəzəriyyəsinə keçidi şərtləndirəcək. Hətta 2025-ci ilə qədər elektromobilin tətbiqinin başa çatdırılacağı hədəflənib ki, bu da ətraf mühiti yan təsirlərdən qoruyacaq. Ekoloji cəhətdən yeni dünyanın qurulması, yaşıl planetin yaradılması hər şeydən öncə sağlamlığımız üçün vacib amil hesab olunur. Oksigenin çoxalması üçün texnoloji sektor önə çəkiləcək. Bu istiqamətdə artıq Azərbaycan özünü gələcəyə hazırlayan layihələrin həyata keçirilməsinə başlayıb. İlk növbədə meşə zolaqlarının və yaşıllıqların salınması, ağacların əkilməsindən başlanılıb. Çox keçirmək lazımdır, çünki ətraf mühiti qorumaq bizim borcumuzdur. Çox xoşbəxtəm ki, belə layihələrdə iştirak edirəm. Həm yaşlılarıma da tövsiyə edirəm ki, belə layihələrdə iştirak etsinlər. Martın 21-də Beynəlxalq Meşələr Günü ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi meşələrin bərpası, bərpa və rifaha aparan yol devizi altında bir sıra ərazilərdə ağac əkmə kampaniyasına start verib. Təkcə bir gündə Quba, Qusar və Şəkidə 4 hektar ərazidə 4000-ə yaxın meşə cinsli ağac əkilib. Yaz mövsümü ilə əlaqədar olaraq 30 rayonda isə 100 hektar meşə fondu torpağında 100 mindən çox müxtəlif tipli ağaclar əkilib. Real Təhlil İnformasiya Mərkəzi 3 yaşı ilə əlaqədar olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə Cəllabadın Fətulla Qışlaq kəndində 600-ə qədər ağac əkib. Yaşıllıqların salınması işğaldan azad olunan ərazilərdə də gerçəkləşib. İlk olaraq Zəngilan rayonundan başlanılıb, sonra da məşhur Topxana meşəsində reallaşdırıldı. Qalib ölkənin qalib əskərləri ağac əkməklə təbiətə yeni nəfəs vermişdilər. Ümumiyyətlə işğaldan azad olunan ərazilərdə ekoloji mühitin bərpa olunması böyük qayıdışın tərkib hissəsidir. Müvafiq monitorinq işləri aparıldıqdan sonra o ərazilərdə ümumiyyətlə biz tinclik təsərrüfatlarının yaradılmasını nəzərdə tuturuq. Mövcud olan meşələrin, faunanın də flora nümunələrinin bərpası istiqamətində əsas işləri görəcək. Azərbaycan Prezidentinin 2019-cu ili Nəsimi ili elan etməsi ilə bağlı ölkədə Nəsiminin 650 illiyinə həsr olunan ağac əkmə kampaniyasına başlanıldı və bir gündə 650 min ağac əkildi. Bir gün ərzində Azərbaycan Respublikasının ərazisində 650 min ağacın əkilməsi bu indiyə kimi görünməmiş bir hadisədir ki, belə böyük kampaniya start verildi bir gün ərzində və həmin gün ərzində də bu kampaniya çox uğurla başa çatdı. 650 min ağac əkilməklə Respublikamızın ərazisi, Respublikanın torpaqları çox böyük şeylər qazandı. Mən qeyd etmək istəyirəm ki, bu ağaçların əkilməsi ilə əlaqədar bu qlobal iqlim dəyişikliyi bir şəraitində Azərbaycan ərazisində bu ağaclar becərilikdən sonra, normal bitiş verildikdən sonra onun təsirləri azalacaq. Torpaqda suyun səviyyəsi qorunacaq. Torpaqlarda şoranlaşmanın qarşısı alınacaq, eroziyanın qarşısı alınacaq və torpaqlarımız mümütləşəcəkdir. Əlbəttə ki, bu kampaniyada iştirakın belə geniş kütlə tərəfindən təmin edilməsi ağaclara olan münasibəti də köklü sürətdə dəyişdirdi. Mən qeyd etmək istəyirəm ki, bu kampaniya insanların təbiətə olan münasibətinin müsbət bir nəticəsini gördük, müsbət bir reaksiyası göründü burada. Artıq iki ildir ki, hər il 11-ci ay, ayın 11-də ölkədə simvolik olaraq yaşıllaşdırma işləri həyata keçirilir. Məqsəd ekoloji cəhətdən təmiz dünya yaratmaqdır.